Paris'te Beynəlxalq Sərgilər Bürosunun Baş Assambleyasının 163-cü sessiyasında Expo 2025 Beynəlxalq Sərgisinə ev sahibliyinə namizədlik təqdimatları keçirilib. Sessiyada Azərbaycan Respublikasının baş naziri Novruz Məmmədovun rəhbərliyi etdiyi nümayəndə heyəti Bakının namizədliyini təqdim edib. Azərbaycan artıq 18 ildir ki, Beynəlxalq Expo sərgisi ilə əməkdaşlıq edir. Ötən bu dövr ərzində ölkəmizdə baş tutmuş forumlar, beynəlxalq konferanslar onu göstərir ki, ölkəmiz bu tədbiri keçirməyə hazırdır. Əgər namizədliyimiz uğur qazanarsa, Azərbaycan 10 may, 10 noyabr 2025-ci il tarixlərində Beynəlxalq Expo sərgisinə ev sahibliyi edəcək. Expo 2025 sərgisinə ev sahibliyi yolunda Bakının rəqibləri Rusiyanın Yekaterinburq və Yaponiyanın Osaka şəhərləridir. Baş Assambleyanın 163-cü sessiyası çərçivəsində hər üç şəhərin növbəti təqdimatı keçirildi. Namizəd şəhərlərin nümayəndələri Expo 2025 üçün təkliflərini və imkanlarını nümayiş etdirdilər. Bu namizəd şəhərləri üçün öz təkliflərini irəli sürmək baxımından son şansda. Hər üç namizəd şəhərin fərqli üstünlükləri var. Bakı bir çox beynəlxalq tədbirləri yüksək səviyyədə reallaşdırıb. O cümlədən Yekaterinburq və Osaka'da Expo 2025 üçün kifayət qədər potensial olan şəhərlərdir. Qalib şəhərin adı gizli səsvermə yolu ilə müəyyən ediləcək. Mən hər üç şəhərin hansı qalib gəlirsə gəlsin, Expo 2025-i yüksək səviyyədə keçəcəyinə inanıram. Azərbaycanın baş naziri Novruz Məmmədov təqdimat çıxışında Bakının namizədliyinin cəmiyyətimizin bütün sektorları tərəfindən tam dəstəkləndiyini, sərgiyə ölkə gənclərinin böyük ruh yüksəkliyi ilə maraq göstərdiklərini diqqətə çatdırdı. Baş nazir bildirdi ki, bir çox beynəlxalq səviyyəli tədbirlərə ev sahibliyi etmiş Bakı, istər təcrübə, istərsə də infrastruktur baxımından Expo 2025 ümumdünya sərgisini qəbul etməyə hazırdır. Azərbaycanın maliyyə naziri Bakı şəhərinin namizədliyi üzrə İşçi qrupunun rəhbəri Samir Şərifov sərgidə iştirakı rahatlaşdırmaq məqsədi ilə xarici vətəndaşlar üçün əlavə imkanlar yaradıldığını dilə gətirdi. Nazir asan viza rejimi, beynəlxalq tədbirlər zamanı azərbaycanlı könüllülərin iş prinsipləri haqqında ətraflı məlumat verdi. Təqdimatda qeyd edildi ki, sərgi Bakıda keçirilərsə, onun əsas şüarı insan kapitalının inkişaf etdirilməsi, daha yaxşı gələcəyin qurulması olacaq. Təqdimat mərasimində Bakının namizədliyindən bəhs edən video çaxlar nümayiş etdirildi. Bir çox sessiya iştirakçısı, hətta rəqib şəhərlərin nümayəndələri belə Bakının Expo 2025-in keçirilməsi üçün bütün imkanlara malik olduğunu bildirdilər. Hesab edirəm ki, Azərbaycan beynəlxalq tədbirlərin keçirilməsində zəngin təcrübəyə malikdir. Bu sizin əsas üstünlüyünüzdür. Bugün Azərbaycan nümayəndəyətinin çıxışını dinlədim və aydın oldu ki, sizin ölkəniz Expo 2025-in təşkili üçün son dərəcə qərarlıdır. Əgər Bakı qalib olsa, bu böyük imkanlar yaradacaq. Expo bitdikdən sonra da yaradılmış infrastruktur, turizmin və digər əlaqədar sahələrin inkişafına böyük təkan verəcək. İstər təcrübə, istərsə də infrastruktur imkanları baxımından Bakı Expo 2025-in keçirilməsi üçün ən real namizəddir. Baş nazir Novruz Məmmədov namizədliyimizin daha çox ölkə tərəfindən dəstəklənməsi üçün bundan sonra da iş aparılacağını bildirdi. Üç təqdimat içərisində Azərbaycanın təqdimatı mənim üçün daha uğurlu idi, daha mənalı idi, daha perspektivli idi. Çünki orada qoyulan məsələlər, orada qaldırılan məsələlər sanki o birisi ikisindən çox fərqli və yüksək səviyyədə insanların diqqətini cəlb edirdi. Bu nöqtəyə nəzərdən düşünürəm ki, bizim bu müsabiqədə belə deyək, uğur qazanmaq imkanlarımız çoxdur. İnşallah bu ilin noyabr ayının 22-23-də yenə də burada, bu şəhərdə son mərhələ, səs vermə mərhələsi olacaq. Düşünürəm ki, bu bizim üçün uğurlu olacaqdır. Hər halda bu belə bir təqdimat vermək Azərbaycanın bax belə bir böyük tədbirdə iştirakı çox böyük hadisədir. Beynəlxalq Sərgilər Bürosunun Baş Assambleyasının növbəti sessiyası 2018-ci ilin noyabr ayında keçiriləcək. Bu sessiyada üzv dövlətlərin nümayəndələri gizli səsvermə yolu ilə Expo 2025-ə ev sahibliyi edəcək şəhərin adını müəyyən edəcəklər. Elzar Ağayev, İctimai Televiziyanın Avropa Bürosu, Paris.